Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Azərbaycanlı gənc iş adamı ABŞ-da güllələndi. Azərbaycanda bəzi qurumlar ləğv olundu. Ziyan Məmmədovun oğluna görə Londonda xüsusi komissiya yaradıldı. İndi isə daha ətraflı. Zamirə Hacıyevanın uğurladıqları üzə çıxdıqdan sonra İngiltərədə Daxili İşlər Nazirinin rəhbərliyi ilə Azərbaycandan gələn pul vəsaitlərini araşdırmaq üçün qrup fəaliyyətə başlayıb. Bu dəfəki hədəf keçmiş nəqliyyat naziri Ziya Məmmədovun oğlu Anar Məmmədovdur. O, bu ölkədə ən çox varidatı olan azərbaycanlı hesab olunur. Böyük Britaniyada fırıldaqçılıq, korrupsiya və çirkli pulların yulmasına qarşı mübarizə üzrə xüsusi qrup yaradılacaq. Bu barədə Deutsche Welle-yə xəbər verir. Qrupa Maliyyə Naziri Philip Hammond və Daxili İşlər Naziri Sacid Cavid rəhbərlik edəcək. Santander, Lloyds və Barclays banklarının nümayəndələri isə qrupun tərkibində yer alacaq. Sacid Cavidin sözlərinə görə rəsmi London korrupsiyaya qurşanmış fırıldaqçılara qarşı bütün cəbhələrdə addımlar atmaq niyyətindədir. Yəni, antikorrupsiya strukturu əsasən Rusiyadan, MDB ölkələrindən, Nigeriyadan və Asiya ölkələrindən gələn pul vəsaitlərinə diqqət yetirəcək. Britaniya Maliyyə Nazirliyinin hesablamalarına görə ölkədə hər il ümumi dəyəri 14,4 milyard funt sterlinqə bərabər olan iqtisadi cinayətlər törədilir. Britaniyada Məmmədovların Brookwood International Limited şirkəti olduğu rəsmi mənbələrdə təsdiqlənmiş məlumatdır. Şirkətin təsisçisi və direktoru Anar Məmmədovdur. Şirkətin yerləşdiyi özəl mülkiyyət isə Anar Məmmədov tərəfindən hələ bir neçə il bundan əvvəl 2 milyon 700 min funt sterlinqə alınıb. Bir il əvvəl isə Məmmədovlar bu malikanəni 9 milyon 500 min funta satışa çıxarmışdılar. Malikanənin yerləşdiyi küçə Londonun bahalı ərazilərindən hesab olunur. Malikanənin satılıb-satılmadığı məlum deyil. Bilinən həm də budur ki, Məmmədovların Rusiyalı və Saudiyəli oliqarxlarla Britaniyada şərikli daha bir neçə şirkətləri var. Londonun mərkəzində tikilmiş çox bahalı One Hyde Park yaşayış kompleksində mənzil sahiblərindən biri Anar Məmmədovdur. Təxminən 1,7 milyard dollara başa gələn dünyaca məşhur dəbdəbəli kompleksdə mənzillərin kvadrat metri 100 min dollardan başlayır. Kompleksdə ən ucuz mənzilin dəyəri 29 milyon dollardır. Tanınmış vəkil Əkrəm Həsənov hələ bir müddət əvvəl yerli mediaya açıqlamasında demişdi ki, Britaniya yaxın vaxtlarda sabiq spiker Rəsul Quliyevin və keçmiş nəqliyyat naziri Ziya Məmmədovun oğlu Anar Məmmədovun əmlakına da həbs qoymaq niyyətindədir. Güman ki, yeni yaradılacaq qrupun qara siyahısına varidatının mənbəyi şübhəli olan bir neçə azərbaycanlı oliqarxın da adı salına bilər. Bu sırada isə Məmmədovların başda olacağı gözlənilir. Yada salaq ki, Anar Məmmədov 2 ildən çoxdur ki, Azərbaycanı tərk edib və Bakıya hələ də bilinməyən səbəblərdən qayıtmır. Nardaran məhbusu Abbas Hüseynovun Qobustan həbsxanasından Kürdaxanı təcridxanasına gətirildiyi deyilir. Anası Rəhimə Hüseynova bildirib ki, oğluna yeni cinayət işi açılıb. Sosial şəbəkələrdə Abbas Hüseynovun Daxili İşlər Nazirliyinin Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinə Bakı İstintaq Təcridxanasına aparılması barədə də fərqli məlumatlar yayılıb. Nardaran məhbusu Abbas Hüseynovun Qobustan həbsxanasında döyülüb başqa yerə aparılması xəbərinin ardından onun haqqında yeni cinayət işi başlanması barədə məlumat yayılıb. Məlumatda bildirilir ki, Abbas Hüseynov tək deyil, onunla birgə daha bir neçə nəfər Nardaran məhbusu haqda cinayət işi başlanılıb. Onların hamısı saxlandıqları cəza çəkmə yerlərindən bir sayılı Bakı İstintaq Təcridxanasına köçürülüblər. Abbas Hüseynovun anası Rəhmə Hüseynova bildirib ki, hazırda Kürdaxanada Bakı İstintaq Təcridxanasındadır. Onun sözlərinə görə oğlunu təcridxanaya gətirib orada saxladığını deyiblər. Lakin hələ Abbas Hüseynovun hansı səbəbdən gətirildiyi, haqqında başlanılmış yeni cinayət işi nədən ittiham olunması barədə heç bir məlumat verilməyib. Abbas Hüseynovla yanaşı təcridxanaya köçürülən digər məhbusların da kimliyini öyrənmək hələ ki mümkün olmayıb. Penitensiar xidmətin İctimaiyyətlə Əlaqələr şöbəsinin rəhbəri Mehman Sadıqov da bu barədə məlumat verməkdən imtina edib. O, Nardaran məhbuslarının təcridxanaya köçürülməsi barədə məlumatı nə təsdiq, nə də təqzib edib. Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağırzadə yanvarın 14-də ailə üzvləri ilə telefon danışığı zamanı Abbas Hüseynovun həbsxanada döyüldüyünü, qan içində aparıldığını bildirmiş və bu haqda onun ailəsinin ictimaiyyətin məlumatlandırılmasını istəmişdi. İlahiyyatçının bildirdiyinə görə bu hadisə Qobustan həbsxanasında yanvarın 13-də baş verib.
Abbas Hüseynov 2015-ci il noyabrın 26-sında Nardaranda 6 nəfərin ölümü ilə nəticələnmiş polis əməliyyatı nəticəsində Talib Bağırzadə və digərləri ilə birlikdə həbs olunub. Onlara qarşı qəsdən adam öldürmə, terora çağırış, dövlət çevrilişinə cəhd də daxil olmaqla 20-dən çox ağır maddəli ittiham irəli sürülüb. Talib Bağırzadə və Abbas Hüseynov 20 il azadlıqda məhrum edilib. Amerika Birləşmiş Ştatlarının Şimali Karolina ştatının Şərqi Şarlotta şəhərində Azərbaycanlı iş adamı Elçin Xəlilov güllələnib. Bu barədə Qubat İbadoğlu şəxsi Facebook səhifəsində informasiya verib. ABŞ-ın Şimali Karolina ştatının Şərqi Şarlotta şəhərində fəaliyyət göstərən Fixer Electronic Repair mağazasının sahibi Azərbaycanlı iş adamı Elçin Xəlilov güllələnib. Bu barədə Qubad İbadoğlu şəxsi Facebook səhifəsində informasiya verib. Məlumatda bildirilir ki, mağazaya oğurluq məqsədi ilə gələn iki qara dərli ABŞ vətəndaşı tapança ilə 29 yaşlı iş adamı Elçin Xəlilova atəş açıblar. Polis Azərbaycanlı iş adamını mağazada ölü vəziyyətdə tapıb, o aldığı xəsarətlər nəticəsində xəstəxanada vəfat edib. Həmçinin bildirilir ki, Elçin Xəlilov mobil telefonların təmiri və satışı ilə məşğul olub. O, bir neçə il öncə ABŞ-a köçüb. Elçin Xəlilov Sumqayıt şəhərində 3 saylı orta məktəbi bitirib, Memarlıq və İnşaat Universitetinin məzunu olub. Amerika polisinin verdiyi məlumata görə qanlı hadisə bazar ertəsi saat 10:00-10:30 arasında baş verib. Elçin Xəlilova yaralı şəkildə yaxınlıqda fəaliyyət göstərən Milton Gözəllik Salonunun işçiləri yaralı halda tapıb, cinayətkar qurbanına boynundan xəsarət yetirib. Elçin Xəlilovun cənazəsinin Azərbaycana gətiriləcəyi bildirilir. Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyində olan Lif Təmir İstehsalat Birliyinin sabiq direktoru Qüdrət Şükürov barəsində araşdırmalar davam etdirilir. Bunu Baş Prokurorun müavini, Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsinin rəisi Kamran Əliyev 2018-ci ildə görülən işlərə dair mətbuat konfransında deyib. O qeyd edib ki, həmin qurumda Maliyyə Nazirliyi də yoxlama aparır. Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyində olan Lif Təmir İstehsalat Birliyinin sabiq direktoru Qüdrət Şükürov barəsində araşdırmalar davam edir. Xatırladaq ki, Qüdrət Şükürov ötən ilin oktyabrında vəzifədən azad edilib barəsində Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin 179.4-cü mənimsəmə və ya israf etmə xüsusilə külli miqdarda ziyan vurmaqla törətməkdə 193-1 cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərini və ya digər əmlakı leqallaşdırma və 308.2 vəzifə səlahiyyətlərinə sui istifadə ağır nəticələrə səbəb olduqda maddələri ilə cinayət işi başlanılıb. Onu da qeyd edək ki, Qüdrət Şükürov qızına 400 min manatlıq toy etməklə gündəmə gəlmişdi. Milli Şuranın mitinginə icazəsinə Qarabağ Komitəsindən reaksiya verilib. Akif Nağı bunu sifarişlə, razılıqla əldə olunmuş qərar olduğunu deyib. Milli Şuranın yanvarın 19-unda Məhəl stadionunda Mehman Hüseynov və digər siyasi məhbusların azad edilməsi tələbi ilə keçirəcəyi mitingə Bakı Şəhər İcra Hakimiyyəti müsbət cavab verib. Qeyd edək ki, son aylarda Məhsul stadionu miting keçirmək istəyən qüvvələrin üzünə qapadılmışdı. Qarabağ Komitəsinin Qarabağa azadlıq şüarı ilə noyabrın 24-ünə və dekabrın 15-nə təyin etdiyi iki mitingə icazə verilməmişdi. Son olaraq, yanvarın 12-sində Müsavat Partiyasının aksiyasına da icazə verilməmişdi. Bütün bunların fonunda Milli Şuranın mitinginə icazə verilməsi ciddi suallar yaradır. Qarabağ Komitəsinin təsisçilərindən olan QAT sədri Akif Nağı bu qərara təəccüblənmədiyini deyib. O deyib ki, son bir neçə ildə Milli Şuranın əksər müraciətlərinə müsbət cavab verilir, amma digər qurumların müraciətlərinə mənfi cavab verilir. Bu mənada təəccüb doğurmur ki, bu qərar həmin xəttin davamıdır. Amma digər tərəfdən bütövlükdə sual yaranır ki, bu necə ola bilər, nə üçün belə bir fərqlənmə ortadadır, bunun səbəbləri nədir, hakimiyyətin bu və ya digər qurumlara münasibəti ilə mi bağlıdır? Qarabağ Komitəsinin digər təmsilçisi Xural qəzetinin baş redaktoru Əvəz Zeynallı qərarı alqışlayıb və bunu normal bir hadisə kimi qiymətləndirib. O deyib ki, nə qədər kütləvilik olsa, bir o qədər yaxşıdır. Kəş ki, hakimiyyət bütün miting keçirmək istəyən qüvvələrə icazə versin. Əvəz Zeynalı düşünür ki, hakimiyyət bu məsələdə ayrı seçkilik etməyə çalışır. Müxalifət daxili narazılığı dərinləşdirmək istəyir. Prezident İlham Əliyev bir sıra dövlət qurumlarının ləğvi ilə bağlı fərman imzalayıb. Fərmana əsasən bəzi qurumlar tamamilə ləğv olunur, bəziləri isə birləşdirilir.
Prezidentin fərmanına əsasən Azərbaycan Respublikasının prezidenti yanında Elmin İnkişafı Fondunun və Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin fəaliyyətləri özünü maliyyələşdirmə prinsipi əsasında həyata keçirilməklə yenidən təşkil edilir. Azərbaycan Respublikasının alternativ və bərpa olunan enerji mənbələri üzrə Dövlət Agentliyi, Azərbaycan Respublikasının prezidenti yanında Bilik Fondu və Azərbaycan Respublikasının prezidenti yanında Strateji Araşdırmalar Mərkəzi ləğv edilir. Azərbaycan Respublikasının prezidenti yanında Dövlət Sirrinin Mühafizəsi üzrə İdarələr Arası Komissiyanın Katibliyi, Narkomanlığa və Narkotik Vasitələrin Qanunsuz Dövriyyəsinə Qarşı Mübarizə üzrə Dövlət Komissiyasının daimi fəaliyyət göstərən işçi qrupu, Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının işçi qrupu, habelə Azərbaycan Respublikasının Tarif Şurasının katibliyi ləğv edilir və onların fəaliyyəti ictimai əsaslarla həyata keçirilməklə yenidən təşkil olunur. Eyni zamanda Müdafiə Sənayesi Nazirliyinin əsasında Azərsilah Açıq Səhəmdar Cəmiyyəti yaradılması haqda fərman imzalanıb. Paşinyana Qarabağda çoxsaylı cinayətlər törədən Yerkurapa Könüllülər İttifaqının rəhbəri Manvel Qriqoryanın yenidən həbs olunması üçün 3 gün vaxt verildi. Əks təqdirdə Ermənistanda aksiyalar daha da genişlənəcək deyə etirazçılar bildirib. Erməni mediası xəbər verir ki, davamlı aksiya keçirən şəxslər baş nazir Nikol Paşinyanla görüşmək istəyir. Onların tələbləri barədə mətbuatda aksiyanın təşkilatçılarından biri Civan Abramyan bildirib. Nikol Paşinyandan başqa hakimiyyət nümayəndələrindən heç kimlə görüşmək istəmirik. Cənab Paşinyan, elə edin ki, 3 gün ərzində bizim qrup sizinlə görüşsün, bizim sizə sözümüz var, deyə Abramyan bildirib. O, növbəti aksiyanın danosunu verib. O deyib ki, növbəti yürüş Aşakunyaz prospekti istiqamətində ola bilər. Abramyan prospektdə hərəkətin dayandırılmasını da istisna etməyib. Xatırladaq ki, Nikol Paşinyana ultimatumla çıxış edən aksiya iştirakçıları Manven Qriqoryanın həbsini tələb edirlər. Onu da qeyd edək ki, Qriqoryanın hazırda Dağlıq Qarabağda olduğu iddia olunur. İran İslam Respublikasının Silahlı Qüvvələrinin Baş Qərargah rəisi General-Leytinant Məhəmməd Hüseyin Bageri sabah Bakıya gələcək. Azərbaycan və İran müdafiə sahəsində əməkdaşlıq üzrə anlaşma memorandumu imzalayacaq. İran İslam Respublikasının Silahlı Qüvvələrinin Baş Qərargah rəisi General-Leytinant Məhəmməd Hüseyin Bageri sabah Azərbaycana gələcək. İranın Azərbaycandakı səfirliyindən verilən məlumata görə, 2 günlük səfər çərçivəsində Bagerinin Azərbaycanın prezidenti, baş naziri və parlament sədri ilə görüşləri keçiriləcəyi planlaşdırılıb. Hərbi və sərhəd sferalarında əməkdaşlığın inkişafı, terrorla mübarizə və regionun inkişafı məsələləri müzakirə ediləcək. Səfərin yekununda iki ölkə arasında müdafiə sahəsində əməkdaşlıq üzrə anlaşma memorandumunun imzalanması gözlənilir. Bugünə olan xəbərlər bu qədər. Sabah görüşmək ümidi ilə. Sağ olun.